Yeni tədris korpuslarının, yeni digər inzibati binaların təmir edilib, daha yaxşı infrastrukturun yaradılması düşünürəm vacibdir. Amma istənilən təhsil müəssisəsinin fərqi yoxdur. Ali təhsil, beşə məktəb olsun, ya təhsil məktəbi olsun. Ən vacib komponenti orada oxuyan tələbələr və müəllimlərdir. Çünki ali təhsil müəssisəsinin binasının gözəlliyi vacibdir. Çünki bina gözəl olanda orada oxumaq da həvəsi yuxarı olur. Əminəm ki, bura yaradılmış şərait sizdə daha çox oxumaq, ali təhsil müəssisəsinə daha həvəslə gəlmək. Öz dostum ki, universitet yalnız ali akademik bir bilik qazanılan yer deyil, həm də insanların ünsiyyət qurduğu, gələcək dostlarının, gələcək şəbəkəsinin formalaşdığı bir yerdir. Amma istənilən halda istənilən ali təhsil müəssisəsinin yekun məhsulu həmin ali təhsil müəssisəsinin məzunlarıdır. Təbii ki, bu gün bizim üçün çox uğurlu gündür və sevinçli gündür. Bax, gördüyünüz kimi tələbələrimiz, müəllimlərimiz hər birinin üzü gülür. Artıq böyük bir səliqəli tədris binası inşa edilib. Geniş şəkildə müasir tədris təlim texnologiyalarını əhatə olunub. Ümidvaram ki, daha keyfiyyətli təsir verməmizə bu səbəb olacaqdır. Lənkəran Dövlət Universitetinin bugünkü tədris korpusunun açılışı təkcə Lənkəran tələbələri, Lənkəran ictimaiyyətini deyil, bütövlükdə Azərbaycan ictimaiyyəti üçün, elmi ictimaiyyəti üçün böyük bir hadisədir, mədəni hadisədir. Burada ənənəvi olaraq hər il tədris korpusları açılan Lənkəran Dövlət Universitetinin imici həm tələbələr arasında, həm insanlar arasında, elmi ictimaiyyət arasında artmaqdadır. Eyni zamanda tələbələrin tədris alma imkanı daha da böyüyəcək, genişlənəcək. Birazdan özü də tanış olacaqsınız ki, burada korpusda ən yüksək infrastrukturlu layihələr həyata keçirilmişdir. Yəni, tələbələr üçün bütün şərait yaradılmışdır. Universitetimizin belə yeni olması, daha sonra yeni yəni partalarda əyləşməyimiz artıq, necə deyim, bu bizi həqiqətən çox sevindirir və eyni zamanda da dərslərimizə yəni daha da həvəsləndirir. Bütün müəllim tələbə heyətinə uğurlar arzulayıram. Daha da nailiyyətlər inşallah qazanarıq, daha da yüksəklərə universitetimizin adını qaldırarıq. Bütün tələbələrin adından deyə bilərəm ki, çox sevincliyi, artıq yeni tədris korpusumuzda tədris alacaq, hər şey çox gözəl təmin olunub. Bu səbəbdən həm təşəkkür edirik rəhbərliyə.